Son zamanlar paytaxt ərazisində baş vermiş yanğın hadisələri ilə mübarizə zamanı yanğından mühafizə bölmələrinin çevik və effektiv fəaliyyət göstərməsinə mane olan bir sıra faktor aşkar olunub. Belə ki, təhlillər zamanı binaların yaxınlığında müxtəlif ölçülü dirəklərin basdırılması, daş, beton parçaları və başqa vasitələrlə yolların hərəkət hissələrinin tutulması, yanğı söndürən və digər qəza xلاص etmə texnikalarının sərbəst fəaliyyətinə sünnü maneə yaradan hallar kimi müəyyən edilib. Qeyd olunan faktların aşkar edilərək aradan qaldırılması məqsədilə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə və Dövlət Yanğın Nəzarəti Xidmətləri tərəfindən birgər reydlər keçirilib. Paytaxtın Yasamal rayonunda keçirilən reydlər zamanı həyata keçirilən tədbirlərin nəticəsində həmin maneələr demontaj olunub, sakinlər də maarifləndirici söhbətlər aparılıb. Reydlər zamanı Nazirliyin məsul əməkdaşları vətəndaşlara fərdi və ictimai təhlükəsizliyə xüsusi həssaslıqla yanaşaraq baş verə biləcək istənilən fövqəladə hadisə zamanı yanğın xilasetmə bölmələrinin operativ və effektiv fəaliyyətinə maneə yarada biləcək addımlardan çəkinməyi tövsiyə edib və xatırladıblar ki, Azərbaycan Respublikasında qüvvədə olan qanunvericiliyə əsasən bina və qurğulara, yanğınların söndürülməsi üçün istifadə edilən su məmələrinə sərbəst yanaşmaq üçün gedən yolların Keçidlərin və girişlərin tutulması qəti yol verilməz olmaqla hüquqi məsuliyyət yaradır.